Sen şu an Müslüm Magomayev, faktik o Heydevaliyev ölenden sonra demiyorlar ki Müslüm Magomayev'i tamamıyla Azerbaycan'ın bütün bu medeniyet sayesinden silindi. Ben size deyim Moskva'da Azerbaycan günleri, tedbirleri, kabulları bile Müslüm Magomayev davet edilmişti. Azerbaycan'ın konsertleri, hansı büyük tedbirleri Müslüm Magomayev ümumiyyətlə. Orada minlərlə tamamıyla mənasız adamlar gəlirdi bu tədbirlərə, konsertlər keçirilirdi. Bir dəfə də Müslüm Magomayev dəvət edilməmişdi və buna etiraz olaraq 2005-ci ildə rəsmi olaraq deməli Müslüm Magomayev Azərbaycan vətəndaşlığından imtina etmişdi və Rusiya vətəndaşlığını qəbul etmişdi. Mən artıq bu haqsızlığa dözə bilmirəm. Bu orada bizim Azərbaycan səfirliyinin buna qarşı edildiği hörmətsizliyi dözmürəm və bunu qəbul etmirəm. Və buna etiraz olaraq bu belə və o vaxtdan deməli demək olar ki, onun son zamanlarda xəstələnmişdi. Ümumiyyətlə, Müslüm Magomayev silinmişdi. Burada prezident, yani Polat Bülbüloğlu'nun tərəfini götürdü. Bunların arasında gərginlik var idi. Və əslində bunu beləliklə də Müslüm Magomayev güya ki, bu belə deyil, yani bunun oxuduğu mahnıların böyük hissəsi, bir hissəsi Babacanın mahnılarını daha çox ifadə edir. Yani burada bir şey oldu və Müslüm Magomayev tam unutuldu. Və bunu təzdən demək olar ki, ölümündən qabaq artıq o faktiki olaraq ölüm yastığında olanda bunu yada salmağa başladı. Bu da daha çox Emin Ağalarovun sayesinde, bu Emin Ağalarov aile üzvü olandan sonra. Bu da atası da Müslüm Magomayev'le yakın münasibetleri var idi. O müddette bir balaca yeniden bu Müslüm Magomayev demeli bunlar yeniden şey bu onun barında danışma. Ve hususuyla ölenden sonra birden böyle bunlar Müslüm Magomayev eşki yarandı. Ne oldu? Müslüm Magomayev sağ olanda siz bunu tamamıyla kenarlaştırmıştınız. Müslüm Magomayev tamamıyla, yani bak özgür insan ne seviye çatdırılmışdı ki, rəsmi olaraq vətəndaşlıqdan imtina etmişdi ki, siz ki mənə belə münasibət bəsləyirsiniz. Mən sizin de, bu mən Azərbaycan vətəndaşlığından imtina etmişdim. Və Sinyavski de bu barədə danışmışdı. Onun müsahibəsi var idi ki, mən artıq Müslüm çox bu münasibətdən çox narazıdır. Çox əsəblidir və son zamanlar o qədər deməli depressiyaya düşmüşdü. Həm de içməyə başlamışdı. Depressiyaya düşmüşdü. Buna olan münasibətlə bağlı. İndi başlayıb Müslüm Magomayevi belə şey eləməyə, təbrik etməyə. Öləndən sonra valla buna ehtiyac yoxdur. Diri olanda ona hörmət qoymaq lazım idi. Ona görə bu arada bu artistlik deyə bilmirəm. Özü bunlar bilmirəm. Bu nədir? İndi Müslüm Magomayev bizim həqiqətən də xalqımızın önəmli bir insanı idi, xadim idi. Amma indi bu bilmirəm, Tamara Sinyavskiyanı deməli qucağına götürüb düşürtmək bunu bir böyük bir şey. Amma Azərbaycan xalqından düşün ay cənab prezident. Bu qazilərin düşün günə ki, sən həmən gün o Sinyavskiyanı qucaqlayan günü qazimiz özünə intihar edildi.